Çadırda, Zəngilan dağlı kənddəyik. Saydı burada işləyirik. Bir dəfə pul yiyəsi olmamışıq. Başlarkən bu evlər var. Bu evlərin hamısında əməyimiz var. Bəli, biz əl işimiz var. Hal-hazırda da ustalar için. Hamı da biz günlük, hamı da bizim kimi. Heç kimdə diqqət yalmıyız burada. İşğaldan azad edilmiş ərazilərdə abadlıq və quruculuq işləri gedir. Bu çox qürur verici və sevindirici haldır. Lakin utanc verən məqamlardan biri odur ki, evinə bir tikə çörək aparmaq istəyən, ailəsini dolandırmaq üçün özünü dağlara, daşlara vuran fəhləni narazı salmaq, onların haqlarını qəsb etməkdir. Sosial şəbəkələrdə yayılan videoda işçilər deyir ki, onlar işğaldan azad edilmiş Zəngilanda ağıllı kənddə abadlıq və quruculuq işlərində çalışırlar. Lakin rəhbərlik tərəfindən əmək müqaviləsi olmadan qanunsuz şəkildə çalışdırıldıqlarını deyir. Şikayətçilər hətta bildirirlər ki, onların pullarından kəsirlər və bu səbəbdən də bəzi işçilər işləri yarımçıq qoyaraq gedirlər. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı video sujetdə. Hal-hazırda Zəngilan dağlı kənddəyik. Saydı burada işləyirik. Bir dəfə pul yiyəsi olmamışıq. Başlarkən bu evlər var. Bu evlərin hamısında əməyimiz var. Bəli, əl işimiz var. Hal-hazırda da ustalar işləyir. Hamı da biz günlük, hamı da bizim kimi. Heç kimdə diqqət yalmıyız burada. Sənin kimi neçə nəfər bu vəziyyətdədir, qardaş? 50 nəfər. Çox da 50 nəfər nədir? 50 nəfər bizik. Yoxdursa 200-300 nəfər bizim üçün burada yani müqaviləsiz işləyən, əziyyət çəkən insanlar var. Heç bir müqavilə bağlanmıyor. Heç bir neçə nəfərə təşkil edilmiş ki, burada müqavilədən söz gedə bilməz. Burada hamını yığıb gətirib töküblər bura. Burada heç bir müqavilədən söz gedə bilməz. Əmək müqaviləsində tələb eləmişik, bizə də deyirlər ki, gözlüyün düzələcək. Bugünkü gündə də bu iki ayı biz nə maaş almamışıq, nə də ki, bizi də bu vəziyyətə gətirib çıxardıblar. Nəinki bizi, bizlərdən də çox burada insanlar var, gedib yatdığımız əraziyə də baxa bilərsiniz ki, nə gündədir. Orada insan yata bilməz. Nə qədər şey ola ki, ora heyvan bağlıysa, heyvan heyvanlığı ilə dil olub dillənir. Qardaş, o ayı görə ki, bizi burada heç insan yerinə də buyururlar. Bir hamısı müdürətdən tutmuş, hamısı öz evində, öz eşiyində, isti ocağında. Biz qalmışıq soyuğun qabağında. Haqqımızı da tələb edirik, boynumuzdan basırlar ki, hansı haqqdan danışırsın. Müdürət ümumiyyətcə nə vaxta söz verir? Müdürət gündə sabah deyir, birisi gün deyir. Ayın birindən biz ərzi ilə də müraciət eləmişik, deyir ki, sizə baxılacaq iş üzrə. Heç kimdə nə baxmır, nə də ki, gündə də o vədləri iki ayda eşidirik. Bugünkü günkümdə həmən vədlərdə gedir. Hansısa qurumlara müraciət eləmişsiniz? 102-yə də müraciət eləmişəm. Ərzi alıblar, çıxıb gediblər, hətta bugün də gəlib, məndən yenə də ərzi alacaqlar. Neçə nəfərdən ərzi alır? 8 nəfər zəif vurulub, 16 nəfər yığılmışdır daha ki biz oraya, 8 nəfərin izahatını alıblar. O əsasən də bilər baxılacaq. Bir de bu qardaşlar da orada olub, yanında olur. Yəni, hamısı fakt olan şeylərdir. Gündə sabah, gündə sabah. Lazım olan da yerlərə də aparıb şirinliyi verirlər. Bizi də burada pis vəziyyətdə haqqımızı da tapdalayırlar, özümüzü də əzirlər. Bəli, müraciət elədim. Ayın biri yazmışam, ərziyinə müraciət eləmişəm. Heç bir nə məktub gəlib, nə cavab gəlib. Zəy çalırlar, yalandan da vədlər verirlər ki, gələcək. Sizə yaxınlaşacaq. Mən heç bir şey görməmişəm indiyənə kimi. Çıxardırlar, 5-10 manat yol pulu verirlər, deyirlər. Mən bura 5-10 manat pula gəlməmişəm. Mən bura hərə bir ailənin sahibidir, ailənin başçısıdır. Hamı gəlib bura ki, ailəsinə bir tikə çörəyə baxsın. Gəlməyib ki, burada kim nəsə sinə sinəyə gəlsin, kimsə burada özün gəlib reklam eləsin. Hamı çörəyinə görə gəlib. Bizim də səsimizə səs verən yoxdur, xahiş edirəm. Yəqin ki, bunlardan da böyük var. Allaha şükür dövlət başçımız var. Bura baxmayacaq, lazım olacaq. Lazım olan orqanlara, lazım olan aparatlara müraciət edəcək, baxılacaq inşallah. Kasıbın haqqını yemək olmaz. Bir de bu əllərimizdən, üstümüz, başımızı dinləyəcək. Burada işləyən kişi heyətinin qolunda, nəyindəsə bir problem səhvində yaratıb. Fəhlənin hesabında olan şey danışır, özünə tikilmiş. Dövlət başçımız bura, bəli, vəsait ayırıb ki, gedin, orada belə bir dikilişlər eləyin, imkansız ailələr də gəlib oradan, ailəsinə çörək yaparsın. Yoxsa gəlib burada beləncə bu vəziyyətə qoymasınlar. Hansı vəzifədə oturanlar bizim papulitiyyəmizdən istifadə edirlər. Xaç edirəm, bu şeyə baxırsın. Heç kimin də bax, hamının pulunu kəsib, hamı da qaçıb gedir, bax, alıb yarıb çıb. Hansısa kimisə gətirib işlədəcəklər, bizim kimi də pulun verməyəcəklər. Bəli, gətirirlər, işlədirlər, yarı-yarı deyirlər, yaxşıq. Get pulunu verəcək. Get kartı oğradır. Hansı karta? Mən əmək müqabiləsi bağlayıb mənə, mənə karta buldurum. Zəngilandan buradan yola salırlar, qaradızı o yüzə keçdi, o yüzə keçəndə bəri qayıda bilir.
Ortalığını da silir, ondan sonra bir gel məclisdən elə, hara lazımdır müraciət elə. Bu gün yox.